Salam əz məktəbi dostlar. Kitabımızın 10 səhifəsindəki yuxarıdakı təsvirə diqqətlə baxaq. Şəkildə nə təsvir olunub? Şəkildə türkü və alma ağacı təsvir olunub. Türkü əlində nə var? Bəli, türkün əlində alma var. Türkü nə edir sizə? Türkü ağacdan alma dərir. Alma alma sözü hansı səslə başlayır? Bəli, alma sözü A səsi ilə başlayır. Söylədiyimiz hər bir sözü yazarkən hərflərdən istifadə edirik. A hərfindən də digər hərflər kimi sözləri yazanda istifadə olunur. Uşaqlar, sağ çərçivəyə diqqətlə baxaq. Burada böyük və kiçik A hərfləri təsvir olunub. Bəli, böyük A hərfi kiçik a hərfi. A ilə ana, de, aləmə səsləyirik. Azərbaycan sözünə a ilə başlayırıq. Uşaqlar, mənə söylədiyim şeirdə ana, Azərbaycan sözləri hansı səslə başlayır? Gəlin birlikdə ana və Azərbaycan sözlərini tələffüz edək. Ana. Azərbaycan. Bəli, uşaqlar, A səsi eşitdiniz. Uşaqlar, A səsi olduğu kimi A hərfi də var. Biz sizinlə sözü söylədik və eşitdik. Bəli, siz ana və Azərbaycan sözlərini söylədiniz və eşitdiniz. Eşitdiyiniz səs adlanır. O hərfinə yazarkən biz onu görürük. Bəli, burada gördüyünüz A hərfidir. Biz hərfləri yazırıq və görürük. Bir daha təkrar edək. Səsləri deyirik və eşidirik, hərfləri isə yazırıq və görürük. Uşaqlar, birinci tapşırıqda ortada A hərfi təsvir olunub. Hərfin kənarında isə müxtəlif şəkillər təsvir olunub. İndi isə həmin şəkillərin adlarını söyləyək və həmin şəkillərin hansı səsdə başladığına diqqət edək. Əvvəlcə sol tərəfdəki şəkilləri adlandıraq. Armud. Armud A səsi ilə başlayır. Ağac. Ağac A səsi ilə başlayır. Ayaq ayaq a səsi ilə başlayır. İndi isə sağ tərəfdəki şəkillərə diqqət edək. Ay ay a səsi ilə başlayır. Arı arı a səsi ilə başlayır. Ayı ayı a səsi ilə başlayır. Deməli, ortadakı a hərfinin ətrafındakı şəkillər a səsi ilə başlayır. Biz həmin şəkillərin adlarını söylədik və eşitdik. İndi isə A hərfinə istədiyimiz bir rənglə rəngləyək. Kəli, qırmızı rənglə rəngləyək. Uşaqlar rəngləyərkən çalışaq, kənara çıxmayaq. Uşaqlar, indi isə ikinci tapşırığa diqqət yetirək. Ortada A hərfi yazılıb. A hərfinin ətrafında isə yenə müxtəlif şəkillər təsvir olunub. Biz həmin şəkillərin adlarını əvvəlcə deyəcəyik. Hansı A səsi ilə başlayırsa, onu A hərfinə birləşdirəcəyik. Məsələn, arı. Siz arı fon səslə başlayır. Bəli, arı A səsi ilə başlayır. Biz arını A hərfinə birləşdiririk. İkinci şəkildə isə nərdivan təsvir olunub. Nərdivan isə A səsi ilə başlamır, N səsi ilə başlayır. Ona görə də biz onu A hərfinə birləşdirmirik. 3-cü isə ay təsviri olunub. Ay A səsi ilə başlayır. Ona görə də biz onu A hərfinə birləşdirəcəyik. İndi isə sağ tərəfdə şəkillərə diqqət edək. Nar. Nar N səsi ilə başlayır. Ona görə də biz onu A hərfinə birləşdirmirik. Armud. Armud A səsi ilə başlayır. Ona görə də biz armudu a, səhər, a hərfinə birləşdiririk. Sonuncu şəkilimiz isə ayı. Ayı a səsi ilə başlayır. Ona görə də biz onu a hərfinə birləşdiririk. Uşaqlar kitabımızın 11-ci səhifəsindəki 2-ci tapşırığa baxırıq. Burda müxtəlif şəkillər təsvir olunub. Arı, ayı və bal. Uşaqlar, həmin şəkillərin qarşısında həmin şəklin adı yazılıb. Məsələn, birinci şəkil arı təsvir olunub və onun qarşısında arı yazılıb. Həmçinin digə şəkillərdə ayı təsvir olunub, qarşısında ayı sözü yazılıb, bal təsvir olunub və qarşısında bal sözü yazılıb. Uşaqlar, burdakı hissələrdən A hərfinin tapırıq və nümunədə göstərdiyi kimi sarı rənglə kənara çıxmadan rəngləyirik. Bəli, çalışın, siz daha da səliqəli rəngləyin. Qarov və ayı sözlərində a hərfi 1-ci yerləşir. Bal sözündə isə a hərfi 2-ci hərfdir. Uşaqlar, kitabımızın 10-cu səhifəsindəki 2-ci tapşırıqda a hərfinə xətlər üzrə birləşdiririk. Yenə 11-ci səhifədə 4-cü tapşırıqda A hərflərini xətlər üzrə səlqəli şəkildə yazırıq. Uşaqlar 4-cü 5-ci tapşırıqda isə ayı və arı təsvir olunub və onların altında muncuqlar düzülür. Mumcuqla bu şəkildə gördüyümüz canlıların, heyvanların adıdır. Dər yuxarıda da gördüyümüz kimi hər bir şəkilin qarşısında onun adı yazılmışdır. Məsələn, ayı sözünün qarşısında ayı şəkilinin qarşısında ayı sözü yazılmışdır. Sizcə ayı sözündə A hərfi neçənci sırada idi? Bəli, A hərfi birinci sırada idi. Deməli biz muncuqlarda birinci sıraya A yazırıq, birinci muncuğa A yazırıq. Bəli, arı sözündə, bəli, arı sözündə də A hərfi birinci sırada idi. Ona görə də biz sarı muncuğun içinə A hərfinə yazırıq. Bəli, sarı muncuqlar a səsini əvəz edir, a səsini ifadə edir. İndi isə kitabımızın 12-ci səhifəsindəki birinci səhifəyə baxaq. Uşaqlar, burda təsvir olunub. Burada kiçik a hərfi təsvir olunub. Biz bir az öncə böyük a hərfini öyrəndik, indi isə sizimlə kiçik a hərfinə öyrənəcəyik. Burda kiçik a hərfi qara və ə, sarı rənglərlə rənglənib. Yəni müəyyən ardıcıllıqla qara, sarı, qara, deməli növbəti rəngimiz hansı olacaq? Bəli, növbəti rəngimiz sarı rəng olacaq. Bəli uşaqlar, növbəti rəngimiz sarı olacaq. Növbəti rəngimiz isə nümunəyə uyğun olaraq qara rəng olacaq. Bəli uşaqlar, çalışın, daha da səliqəli rəngləyin və kənara çıxmayın. Bu zaman daha səliqəli görünür. Bəli uşaqlar, bu qayda ilə sarı, qara, sarı olaraq davam edəcək. Sizcə bu qara, sarı rənglər hansı heyvanın, hansı canlının rəngidir? Bəli, arıların rəngidir. Uşaqlar, ikinci tapşırıqda isə böyük və kiçik A hərfləri təsvir olunub. Siz kənarda göstərilən nümunəyə uyğun olaraq böyük A hərflərini çəhrayı rəngdə, balaca A hərfinə isə yaşıl rəngdə rəngləyəcəksiniz. Bəli, gördüyünüz kimi kiçik A hərflərini çəhrayı rəngdə Böyük A hərflərini isə yaşıl rənglə rəngləyəcəksiniz. Uşaqlar, 3-cü tapşırıqda isə hərfləri xətlər üzrə birləşdirəcəksiniz. Əvvəlcə kiçik A hərfinin yumru iş səsinin daha sonra isə düz xətti çəkəcəksiniz. Uşaqlar çalışın, səliqəli çəkin. Mən kompüterdə yazdığım üçün ola bilər ki, biraz əyildiklər olsun, amma siz öz dəftərlərinizdə çalışın, daha da yaxşı çəkin. Bəli, xətlər üzrə. düzgün çəkin. Daha sonra isə aşağıdakı böyük və kiçik a hərflərini də həmçinin xətlər üzrə çəkməyə çalışın. Sağ olun, diqqətinizə görə təşəkkür edirəm.